Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək dünyada və ölkədə hansı tibb hadisələri baş verib. Göyçayda xəstəxanalardan birində texniki işçi kimi çalışanlardan biri elə öz çalışdığı müəssisənin həkimlərindən birinə müayinəyə gedir və ona əməliyyat yazılır. Nəticədə həyatını itirir. Detallara baxaq. Göyçay rayon mərkəzi xəstəxanasında ölüm hadisəsi baş verib. Məlumata görə rayon sakini 1961-ci il təvəllüdlü Sahib Rəşid oğlu Cavadov dünən həmin tibb ocağında əməliyyat olunub. Ayaq barmağındakı ağrı ilə əlaqədar cərrahi müdaxilə olunan şəxsin vəziyyəti qısa müddət sonra pisləşib və xəstə vəfat edib. Bildirilib ki, həmin şəxs özü də xəstəxana əməkdaşı olub. Cavadov xəstəxananın şüa və diaqnostika şöbəsinin texnik vəzifəsində çalışırmış. Hadisə ilə bağlı araşdırma aparılır. İsrail hərbi qüvvələri Qəzada xəstəxanaya silahla basqın ediblər və nəticədə 3 nəfər həlak olub. İsrail qüvvələri həkimlər və mülki şəxslər qiyafəsində Yordan çayının qərb sahilindəki xəstəxanaya basqın ediblər. Müşahidə kameralarının görüntülərində İsrailin xüsusi təyinatlı dəstəsinin üzvlərinin səhər tezdən reyd zamanı işğal altındakı Yordan çayının qərb sahilində yerləşən Cenin şəhərindəki İbn Sina xəstəxanasına basqın etdiyi görünür. Mülki sakinlər və tibb işçiləri qiyafəsində gizlənən onlarla İsrail silahlı qüvvəsinin hərbiçiləri xəstəxanaya daxil olub və onlardan biri hücum planlaşdırmaqda ittiham etdiyi 3 nəfəri öldürüb. İsrail hərbiçiləri həmin şəxslərin xəstəxanadan sığınacaq kimi istifadə etdiyini və hücum planlaşdırdıqlarını iddia ediblər. Xəstəxanadan bildirilir ki, öldürülən şəxslərdən biri müalicə alırmış. Fələstinin Səhiyyə naziri Maya Əl-Kayla beynəlxalq təşkilatları İsrailin Qəzza və işğal altındakı Yordan çayının qərb sahilindəki səhiyyə müəssisələrinə hücumlarının qarşısını almağa çağırıb. Uşaqların telefondan ayrılıb həyətdə oynamaqları çox gözəldir, buna hamımız sevinirik, amma onları nəzarətsiz qoymaq da olmaz, çünki birazdan süjetdə izləyəcəyiniz hadisə hər birimizin övladının başına gələ bilər. Amma nə yaxşı ki, savadlı, peşəkar həkimlərimiz və kliniki tibbi mərkəz var, onların sayəsində bir övlad dünyaya qayıdıb və xilas olub. Dəmir hasardan aşan zaman ağır xəsarət alan az yaşlı uşaq uğurlu əməliyyat edilib. 14 yaşlı yeni yetmə döş qəfəsində qarnında kəskin ağrı, boğulma, təngi nəfəsli şikayətləri ilə təcili yardım vasitəsilə kliniki tibbi mərkəzə gətirilib. Yaxınlarının verdiyi məlumata görə yeni yetmə hasardan aşarkən dəmir barmaqlıqlar qarın nahiyəsinə batıb. Aparılan müayinələr nəticəsində xəstədə qarında daxilə nüfuz etmiş açıq yarası və döş qəfəsində sol tərəfli pnevmohemotoraks aşkarlanıb. Xəstə təcili olaraq əməliyyata alınıb və mədənin deşildiyi məlum olub. Həkim uşaq cərrahı Binnət Sofiyevin iştirakı ilə keçirilən əməliyyat zamanı sol plevra boşluğu torakosintez olunub, drenaj qoyulub. Qarın boşluğunda isə laparotomiya əməliyyatı icra edilib. Hazırda xəstənin vəziyyəti stabildir və müalicəsi davam edir. Qızılcaya yoluxanlarla təmasda olan yaxınlar qohumlarda karantinə alınmalıdırmı? Sosial şəbəkələr iki hissəyə ayrılıb. Bəziləri deyir, əlbəttə alınmalıdır ki, şəhərdə bu xəstəlik daha da yayılmasın. Digərləri isə simptomları olmayan adamlar nəyə görə karantində qalmalıdır deyə üsyan eləyir. Baxaq görək, bəs təbib rəsmilərinə deyir. Təbib qızılcaya yoluxmuş şəxslə təmasda olanların karantinə alınıb-alınmaması məsələsinə aydınlıq gətirib. Qurumdan bildirilir ki, əlamətləri müşahidə edilməyənə qədər qızılca xəstəliyinə yoluxmuş şəxslərlə təmasda olanların karantinə alınması qanunla nəzərdə tutulmuyub. Qeyd olunub ki, qızılca xəstəliyinin hər hansı əlaməti müşahidə edilərsə, həmin şəxsə xəstəlik vərəqi açıla bilər. Əlamət müşahidə edilənə qədər isə təmasda olan şəxs qeydiyyatda olduğu poliklinikanın və Səhiyyə Naziri Respublika Gigiyena və Epidemiologiya mərkəzinin ciddi nəzarətində saxlanılır. Xəstəlik vərəqi isə ailə həkimləri və ya həkim infeksionistlər tərəfindən verilə bilər. Son zamanlar ölkədə sosial şəbəkədə qızılcaya yoluxan şəxslə təmasda olanların evdə karantində saxlanmadıqlarından məktəb, uşaq bağçalarında və digər ictimai yerlərdə xəstəliyi yaymaları barədə narahatlıqlar səsləndirilir. Sizin kimi mən də kifayət qədər sosial şəbəkədə vaxt keçirdirəm və orada maraqlı məlumatlar alıram. Növbəti xəbərə keçid etmədən öncə sizə maraqlı bir hadisəni danışmaq istəyirəm.
Amerika hərbi qüvvələrinin pilotları sükan arxasında kifayət qədər vaxt keçirdir. 36 saat ərzində nə yemək yeyirlər, nə də yuxu bilirlər. Və bu hava qüvvələrinin idarəçiləri Oxford alimlərindən xahiş edirlər ki, elə bir şey fikirləşin, elə bir şey araşdırın, tapın ki, bizim pilotlar yorulmasınlar və onlar stres vəziyyətinə düşməsinlər. Oxford alimləri ha fikirləşirlər, nəfəsdən başqa heç nə tapmırlar. Onlar deyir ki, yorğunluğu tənzimləməyin, stresi tənzimləməyin ən gözəl üsulu doğru nəfəs almağı öyrənməkdir. Dünya isə hazırda boğulur, nəfəs ala bilmirik. Səbəbi nədir? Ümumdünya Səhiyyə Təşkilatının açıqlamasına baxaq. Dünyada pnevmoniya yoluxanların sayı artmağa davam edir. Tibbdə sətəlcəm kimi tanınan pnevmoniya ağciyər toxumasının iltihabı deməkdir. Müxtəlif viruslar və bakteriyalar pnevmoniyaya səbəb ola bilər. Bu xəstəliyi olan şəxslər narahatlıq, sinə ağrısı, nəfəs alma və tənəffüs çətinliyi hiss edir. Xəstəlik qanda oksigen səviyyəsinin azalması ilə daha ağır fəsadlar verə bilir. Ümumdünya Səhiyyə Təşkilatı qeyd edir ki, bu halların müayinəsi nəticəsində qeyri-adi mikrob və yaxud da virusa rast gəlinməyib. Hər şənbə günü axşam saat 7-də yayımlanan xüsusi buraxılışımızda yenə dəyərli bir qonağımız oldu və o bir çox plastik cərrahiyyənin gizli və bizə məlum olmayan tərəflərindən danışdı. Professor Vaqif Gələndarov mütəxəssisi necə seçməli, plastik cərrahiyyədə necə edək ki, yanılmayaq suallarının cavabını verdi. Eyni zamanda professor bizə qazimizə əməliyyat edən zaman qarşısına çıxan maraqlı bir situasiyadan danışdı. Gəlin süjetimizə baxaq. Müharibə dövründə bizim üçün canlarından keçən qazilərimiz var. Onlar üçün əlimizdən gələni etmək borcumuzdur. Bugün də əməliyyata ehtiyacı olan qazilərimizə xidmət göstəririk. Bu sözləri Professor Vaqif Gələndarov Səhiyyə Televiziyasında hər həftənin şənbə günü axşam saat 9-da yayımlanan xüsusi xəbər buraxılışında deyib. Dövlətimizin dəstəyi nəticəsində Heydər Əli Fondunun xüsusilə burada diqqəti və dəstəyi nəticəsində belə çox xəstələrimiz var. Bunlarla biz hələ indi də əməliyyat edirik, onları bərpa edirik. Həm gözəlliyi, həm də funksionallığı. İlk olan və ən çox yadda qalan əməliyyat hansı oldu sizin üçün? Mənim üçün belə bir dəhşətli bir əməliyyat vardı. Ayağını qəlpə dağıtmış tankın qəlpəsi. Amma vaskularizasiyası yoxdur. Artıq ayaq canlılığını pozmuşdu. Biz o toxumanı yenidən bərpa elədik, oraya yenidən toxumu köçürdük və artıq o bizim o qazimiz o ayağını itirmədən, protez istifadə eləmədən belə deyir, o ayağından həyata davam eləyir. Bu, böyük bir şeydir. Qəzə bomba düşüb, partlayıb, alnı, sifətinin dərisi qopmuş, qoz qopaqları zədələnmiş xəstələrimiz vardı. Məsələn, bunların sayları çoxdur. Amma məni ən çox təsərrətləndirən, ən çox sevinç verən həmin qazimiz hələ də görəndə deyir ki, mən artıq özümü çox qürur hiss edirəm. Professor həmçinin pasientlərə çağırış edib. O deyib ki, plastik cərrahiyyə etdirmədən öncə seçdiyiniz mütəxəssisi yaxşı araşdırın. Təəssüflə yanaşıram, qəzəbli deyil. Çünki bu bizim üçün deyil, Azərbaycan üçün deyil, dünyanın hər yerində. Türkiyədə də belədir, İtaliyaya getmişdim, orada da belədir. Dünyanın bir çox ölkələrində... Bəs insanlar niyə gedirlər araşdırmadan həkimi? Son zamanlar bu sosial mediyada Instagram, ondan sonra müxtəlif şeylər ki, TikTok buralarda bəzi şəxsi paylaşımlar olur. O paylaşımlarda mən çox xahiş edirəm ki, biz indi izləyicilərimiz var. Orada hər hansı bir mütəxəssis seçəndə onun ən azından biografiyasına, avtobiografiyasına baxsınlar. Haranı bitirib, nədir, hansı sahənin mütəxəssisidir, onu seçib geçsinlər. İnsanlar doğru mütəxəssis seçmədiyi zaman uğursuz plastik cərrahiyyələr həyata keçirilir. Nəticədə isə sadəcə həmin həkimin deyil, bütün səhiyyə sahəsində çalışan plastik cərrahların nüfuzuna xələl gəlir deyə professor fikrini tamamlayıb. Bu
Bugün olan haberlerimizi izlediniz. Dünyada ve ülkede səhiyyə aləmində nə baş verir bilmək istəyirsinizsə, mütləq bizi izleyin. Yazdığınız şərhlər və bəyənmələr üçün sizə ayrıca təşəkkür edirəm. Sizin geri dönüşlərinizin sayəsində daha həvəslə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.